Verilişin baş sponsoru Ener Servis. Sponsor Pumanaz Elence. Dostlar salam, hoş gördük hər birinizi. Bugün sizlere iki resept bölüşeceğim. Heyva dolması ve fincan lobya. İkisi de milli mətbəximizin güzel ve dadlı yemeklerindendir. Heyva dolması tam da mövsümüne uygundur. Məsləhət görürüm ki, siz de evde pişirəsiniz, yoxlayasınız. Heyva dolmasına ne gelir? Heyva, quzu əti. Bildiyiniz kimi milli mətbəxdə bizdə ən çox istifadə olan ət quzu ətidir, qoyun ətidir. Quzu əti sümüksüz, şüyür, soğan, şabalıt, zirinç və yaxud da ki nar istifadə edir. İlk öncə quzu ətimizi, biz burada əsas məsələ nədir? Ətimizi qiymə şəklində eləmirik, döymə şəklində edirik əti. Bu daha dadlı olur. Bunu yoxlayın. Dostlar, bu arada YouTube kanalıma abunə olun, bildirimləri açın, mənə dəstək olun, izləmədə qalın. Döydüyümüz əti atırıb tavaya, tavada biraz qovrulur, sonra soğanı əlavə edirik. Ətimiz tavada qovrularkən biz soğanımızı xırda qut-qut doğrayaq. Soğanımız da verdi, ətimizdən qovrulsun. İndi keçirik heyvaya, heyvamız təmizləyək. Orada bir də heyva gülü verir. Heyvalarımızın altını keçirik, düz otursun deyə qazana. Bu qapaqlarıdır. Əsas məsələ içini təmizləməkdir. Dostlar, bugünkü qonağımız Marvel'dir. Gel buradan al. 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 Sen gel bize al bugün. Heyvalarımızın içini təmizləyirik. Sonra qaynar su əlavə edirik. Biraz yumuşalsın. Heyvalarımızı bir şey kaynar su döküyük. Bir şey yumuşalsın. Yumuş yumuş alsın. Yumuş. Şabalıt. Şabalıt olmasa qoz da əlavə edə bilərsiniz. Getdik tavaya. Şüyrümüzü doğradıq, sonda şüyrü əlavə edirik, zirinç əlavə edirik, duzun sütiyyatını vurub, heyvamızı doldururuz. Getdik.
Keçdik, əsas məsələ heyvanımızı doldurub, sonra bankorda pişiririk. Qalan ətimizi də elə heyvanın yanında qoyuram. Heyvanımızı atırıq pişməyə. Heyvan olmamızın pişməsinə bizə maksimum lazımdır 15-20 dəqiqə. Çünki ətimiz yarı pişmişdir. Heyvanımız isti sudur, öncədən 4-5 gün qalıb. Heyvan bizə lazımdır ki, çox da belə əzik olmasın. Biraz bərk olsun ki, onun yerində də heyvanın tadını hiss edəsin. Heyvan olmalıdır pişənə kimi biz keçik edirik. Pişimizi alıb yasını etmək, soğuk dəmir altıdır. Məcə kimi sütunlara deyindir. Milli mətbəximizin ən gözəl nəzərlərindəndir. Fincan lobya üçün bizə nələr lazımdır? Qırmızı lobya, bişmiş. Mən indi hazır konservə lobyadan istifadə edirəm. Qoz, kərəyağı, zoğal turşusu, qırmızı soğan. Qırmızı soğan, yəni mütləq. Qırmızı soğanı ilk öncə tavada yağda qoyuruq, sonra əlavə edib, birlikdə yemləyirik. Soğanı çox xırdalamayacağım. Bizə biraz qovrulması lazımdır. Bir tutam kərəyağı, bir tutam qarışıq. Soğanı mən hər zaman qovranda ilk öncə biraz duz vururam. O da nəyə görə tez öldürür soğanı. Yumşaldır, daha doğrusu. Getdi xanaya. Soğanımız getdi qovrulmağa. Heyvanımızın necə etmə baxaq. Vav! Olma deyirəm, ey sizə? Sizə deyirəm. Pişmiş lobyamızı blenderə əlavə edirik. Sonra qoz. Və zoğal turşusu. Mən bir turş sevərək, turş yeməkləri, turş mələkləri çox xoşlayıram. Onun görə bu pisində bunların çox xoşuma gəlir. Yəni, çox təşkilətdə belə turş olmur, amma turş məzə olur, məzə xoş olur. Soğanımıza baxaq. Soğanımızı da əlavə edirik, qovrulmuş soğanı. Fincanımız da hazır. Gördüyünüz kimi belə bir məzə oldu. Keçirik servis eləməyə. Servisi mən belə edəcəm. Yəni, istədiyiniz zövqə uyğun servis edə bilərsiniz. Amma təbii ki də ən önəmli yeməyin də görkəmi çox vacibdir. Bu da fincan lobya. Milli mətbəximizin fincan lobyası. Çox uyğun, çox gözəldir. Mən bunu test edəcəm. Dolmamız da hazır oldu. Biz fincanı hazırlayana kimi. Fincan lobyası çox tez hazırlanan bir məzəli dəyin altıdır. Geçirik dolma servis eləmək. Bir tutu sol keçirik heyvə dolmasının darına baxmalı. Dadı möhtəşəm, ətri möhtəşəm, dilim var. Dadı möhtəşəmdir, evdə bişirin, yoxlayın, yorumlarınızı yazın. Mənim üçün də maraqlıdır. Yandan lavaş da olsa, qəşə gedərdir.
Bugün sizlere iki resept bölüşdüm. Heyva dolması, fincan lobya bişirdik, dadına baxdıq, əyləndik sizlərlə. Mənim üçün çox xoş oldu. İnanıram ki, sizə də xoş təəssüratlarımı bölüşə bilmişəm. YouTube kanalıma abunə olun ki, yeni videolardan xəbərdar olasınız. Gələn görüşlərdək.